EditText və qəssiy imtahanları ilə bağlı bizə ünvanlanan yüzlərlə müraciətlərin bir qismi 50 bal toplamış müəllimlərimizin əmək haqqı artımları ilə bağlıdır. Bunu iqtisadçı deputat Vüqar Bayramov deyib. O, 50 bal toplamış müəllimlərin əmək haqqlarının 35% artmaması səbəbini belə izah edib. Məsələ ondadır ki, 51 sualı düzgün cavablandıran müəllimimiz 35% artımdan yararlandığı halda cəmi bir düzgünü az, yəni 50 doğrusu olan ə müəllimimizin əmək haqqı 10% artır. Həttli sual yaranır. Niyə 50 bal toplamış və ya 83.3% nəticə göstərmiş müəllimin əmək haqqı 35% artmış? Əslində 50 bal toplamış müəllimimizin 35% lik artımdan yararlana bilməməsi beynəlxalq standartlara uyğun deyil. Çünki əksər beynəlxalq formula, o cümlədən Cambridge qiymətləndirmə modelinə əsasən onluğun ilk rəqəmi daha yüksək qiymətləndirmə faizinə daxil edilir. Yəni qiymətləndirmə 51.60 və ya 81.90 deyil, 50.60 və ya 80.90 olaraq götürülür. Bu baxımdan təklif edirik ki, 50 bal toplamış müəllimlərimizin də əmək haqqlarının 35 faiz artırılmasının maliyyət tumu hesablansın və buna müvafiq qaydalar dəyişdirilsin. Deputatın sözlərinə görə yalnız 50 bal toplamış deyil, 30 baldan çox nəticə göstərmiş digər müəllimlər üçün yeni differensial əmək haqqı artımları ilə bağlı təklif Elin və Təhsil Nazirinə təqdim edildi. May və iyun aylarında Azərbaycan da müşahidə olunan güclü yağış, dolu, sel və daşqınlar nəticəsində təsərrüfatlara və əkin sahələrinə dəyən zərərlər üzrə yaxın vaxtlarda ödənişlərinin verilməsinə başlanılacaq. Bu barədə Aqrar Sığorta Fondundan məlumat verilib. Aqrar Sığorta Fondunun idarəetiminin sədri Fuad Sadıqov bildirib ki, 2023-cü ildə respublika üzrə 420 min hektara yaxın əkin ərazisi sızortalanıb. İl əvvəlindən indiyədək əkin sahələrinə dəyən zərlə bağlı fonda müraciətlərin sayı 7 minə çatib. Aktsiya sel, su basma və yağışlar nəticəsində sığortalı fermerlərdən minə yaxın müraciət daxil olub. Bəzi fermerlərimizin əkin sahələri mövsüm ərzində bir neçə dəfə müxtəlif formada zərərə məruz qalıb. Sahəyə dolun düşüb, güclü külək fırtına olub və s. Sədər onu da əlavə edib ki, ümumilikdə sığortalanan əkin sahələrinin 125-130 min hektarı müxtəlif dərəcədə zərərə məruz qalıb. Sığortalanan ərazilərin 125-130 min hektarına müxtəlif dərəcədə həm və ya qəd kisməz yandırır. Əmne razlıqda təqribən 135 milyon manatlıq istehsal həcmi var ki, onlar tərəfimizdən sızortalanıb. Hazırda əkin sahələrinə dəyən zərər qiymətləndirilir, sığorta hadisələrinin araşdırılmasına və zərərin hesablanmasına yerli və Türkiyədən gəlmiş ekspertlər də cəlb olunublar. Proses tamamlandıqdan sonra təzminat ödənişlərinə başlanılacaq. Qiymətləndirmə prosesini bu ayın sonuna qədər tamamlayacağıq. Düşünürük ki, artıq avqust ayının sonunda zərərin ödənilməsinə başlanılacaq. Yermellərimizə bildirmək istəyirik ki, narahat olmasınlar. Bütün sığorta hadisələri üzrə dəymişdiyan qanuna uyğun olaraq dövlət tərəfindən qarşılanacaq. Bu, əlbəttə ki, yalnız sığortalanmış əkin ərazilərinə şamil olunacaq. Qadınların pensiyasına xüsusi əmsalların tətbiqidək fondlu Qəzər xəbər xəbər verir ki, inkişaf etmiş ölkələrin təcrübəsi göstərir ki, qadınlarla kişilər arasında pensiya məbləğində fərqin aradan qaldırılması üçün xüsusi əmsallardan istifadə olunur. Mahiyyət ondan ibarətdir ki, qadınlar pensiya yaşına çatan zaman pensiya kapitalına məxsus əmsala vurulur və bununla da qadınlarda pensiya kapitalında artımlar müşahidə olunur. Deputat Füqar Bayramov təklif edir ki, oxşar praktikadan Azərbaycanda da istifadə olunsun. Millət Vəkilinin sözlərinə görə Azərbaycanda da qadınlarda pensiya yaşı tam olan zaman onun xüsusi əmsalla hesablanması pensiya kapitalının artmasına və nəticə itibari ilə qadınların daha çox pensiya almasına imkan yaradacaq. Vüqar Bayramov əlavə edib ki, bu eyni zamanda imkan verəcək ki, qadınlarla kişilər arasında pensiya məbləği arasındakı fərq aradan qaldırılsın. Bəzən bir bank kartından digər bank kartına az bir məbləğ köçürən zaman bəzi banklar müştərilərdən kifayət qədər yuxarı məbləğdə komissiya qılar tutur. Bu özünü başqa bankın bankomatında edilən nağdlaşdırma zamanı da göstərir. Bəs bu komissiya haqları niyə yüksəkdir? Ümumiyyətlə bu məsələ tənzimlənə bilərmi? Xəzər xəbərin məlumatına görə insanlar deyirlər ki, əksər banklar ən sadə əməliyyatlar zamanı əlavə komissiya haqqı tutması normal deyil. Komissiyaqlar əsasən bir bankdakı kartından digər banka məxsus Kartlara vəsait köçürülərkən, həmçinin başqa banka məxsus bankomatlardan nağdlaşdırma zamanı tutulur. Bank məsələləri üzrə ekspert Ekremesanov deyir ki, bankın müştərədən komissiya haqqı tutması məsələsi banklar haqqında qanunla tənzimlənir. Bu qanuna görə banklar komissiya haqqlarını özlərinə mənədlədilər. Ekspert xarici ölkələrdə də bu tipli komissiyaların müştərədən tutulduğunu bildirib. Lakin Ekremesanov deyir ki, yerli bankların təklif etdiyi kredit faizləri də yüksəkdir. Bunu nəzərə alaraq komissiya haqqları aşağı endirilməlidir edəki Mərkəz Bank tərəfindən təklif edilən qanun layihəsinə əsasən nağdlaşdırma faizlərinin standart olması nəzərdə tutulub. Bu qanun təsdiqlənsə Mərkəzi Mərkəz Bank bu komissiyaların yuxarı həddini məhdudizəcək. Bunla da banklar həmin həddən yuxarı müştərilərdən vəsait tuta bilməyəcəklər. Azərbaycan hökuməti Ermənistandan Naxtsivan Muxtar Respublikası ilə həmsərhəd bölgədə, ara zəyyəndə yeni metalurgiya zavodunun inşasının dayandırılmasını tələb edib. Bu barədə Nazirlər Kabinetinə məlumat verilib. Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayevin adından Ermənistanın Ətraf Mühit Nazirinə ünvanlanan məktubda bildirilib ki, Ermənistanla Azərbaycanın arasındakı şərtdən 1.800 metr aralıqda yerləşən Yeras qəsəbəsi, yəni araz dəyən yaxınlığında həyata keçirilən və transsərhəd təsiri ola biləcək fəaliyyətlə bağlı transsərhəd kontekstində ətraf mühitin təsirinin qiymətləndirilməsi haqqında konvensiyada nəzərdə tutulmuş müvafiq prosedura başlandı. Xüsusi vurğulanıb ki, ESP konvensiyasının 1-ci əlavəsində əsasən metalurgiya zavodları açıq şəkildə əhəmiyyətli mənfi tə transsərhəd təsirə səbəb ola biləcək fəaliyyət kimi tanınır. ESP konvensiyasının 3.1-ci maddəsinə uyğun olaraq Ermənistanda qeyd olunan fəaliyyətin ətraf mühitə təsiri ilə bağlı Azərbaycanı xəbərdar etməyə borcludur. Lakin təsirlə məruz qalan tərəf olaraq Azərbaycan Ermənistandan bu layihə ilə bağlı heç bir bildiriş almamışdır. Vurğulanıb ki, qeyd olunanları nəzərə alaraq Espo konvensiyasının 3.7-ci maddəsinə uyğun olaraq Azərbaycan təsirlə məruz qalan tərəf kimi ilkin mərhələdə Ermənistandan layihənin mənfi transsərhəd təsiri ilə bağlı müzakirələrin aparılması məqsədi ilə məlumat mübadiləsinin aparılmasını tələb edir. Eyni zamanda Azərbaycan hökuməti layihənin transsərhəd təsiri ilə bağlı suallar tam aydınlaşdırılana və adekvat şəkildə baxılana qədər Ermənistan tərəfindən zavodun tikintisinin dərhal dayandırılmasını tələb edir. Məsələ ilə bağlı Birləşmiş Millətlər Təşkilatının Avropa İqtisadi Komissiyasının icraçı katibinə də müvafiq bildiriş ünvanlanıb. İran silahlı qovalarının baş qərargah rəisi, İran İslam İnqilabı Keçişlər Qorpusunun komandiri general-mayor Məhəmməd Baqidi və bir neçə yüksək rütbəli zabit Azərbaycan Respublikası ilə sərhəddə olub. Onlar Naxtəvanla yaxınlığında yerləşən hərbi cəsarətin vəziyyəti ilə danışılıblar. Baqidi bildirib ki, səfərin məqsədi sərhəddə passiv müdafiənin vəziyyətini yoxlamaqdır. Sərhədçilərlə görüş zamanı onların hər an döyüşə hazır olduğu, ərazidə hər bir hərəkətin izləndiyini vurğuladı. Düzdür, rəsmi Tehranın son illər bənzər addımları tez-tez adır. Məsəl üçün 2022-ci ildə İranın Arad sahibi boyunca Azərbaycan sərhədləri yaxınlığında keçirdiyi qüdrətli İran adlı hərbi təlimlər qura misal ola bilər. Məhəmməd Baqidi və bir neçə yüksək rütbəli zabitin Azərbaycanla sərhəddə gəlməsi aydın məsələdir ki, təsadüfi deyil. Xüsusilə də bu səfərin İraq Kürdüstən regionunun başçısı Neçirvan Bərzaninin Azərbaycan Respublikasına işgüzar səfərə gəlməsindən bir gün sonra baş verməsi diqqət çəkir. Tehran, Bakı, Ankara, Ərbil yaxınlaşmasından narahatdır. Ənənəvi olaraq bu yaxınlaşmanı özü üçün təhdid hesab edir. İranda Kürdüstana münasibət onsuz da çox mənfidir. Rəsmi Tehran son zamanlar Ərbil hökumətini açıq-açarı təhdid edir. Belə bir zamanda Bərzaninin Bakıya səfəri, ölkə başçılığı ilə ikili görüş keçilməsi, bundan öncə isə Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğanın inauqurasiya mərasiminə dəvət edilməsi rəsmə Ərbilin İran təhdidi qarşısında Ankara və Bakı ilə yaxınlaşmasından xəbər verir həm Azərbaycan, həm də Türkiyə üçün İraq Kürdistanı çox vacibdir. Bakının enerji sahəsindəki geostrateji, Ankaranın isə regional geosiyasi maraqları bu vacibliyin əsasını təşkil edir. Bu maraqların riskə girməməsi üçün həm Bakı, həm də Ankara Ərbilə dəstək verə bilər. Paqri bildirib ki, səfərin məqsədi sərhəddə passiv müdafiənin vəziyyətini yoxlamaqdır. Burada passiv müdafiə deyərkən ərazinin yerli etnik türk və kürd əhalisinin ayağa qalması nəzərdə tutulur. Ümumiyyətlə Urmə göl ətrafı ərazilərdə böyük ölçüdə Günəy Azərbaycan türkləri və Kürtlər yaşayır. Tehran, Bakı və Ankaranın təlimatı ilə Günəy Azərbaycan türklərinin Ərbilin təlimatı ilə Kürtlərin ayağa qalxmasından ehtiyat edir. Düzdür, hələlik nə Bakı, nə Ankarada Ərbilin belə niyyəti var. Lakin İrandaki sosial narazılıq, etnik diskriminasiya Kürtlər və Azərbaycan türkləri ilə mərkəzi hakimiyyət arasında münasibətləri soyuqlaşdırır. İsrailin və Mossadın da aktiv şəkildə İranın etnik müxalifət nümayəndələri ilə görüşlər keçirməsi, təmaslar qurması Tehranı ehtiyatlı olmağa vad edir. Bir daha xatırlatmaq lazımdır ki, Baqiriyə görüş zamanı sərədcilərin hər an döyüşə hazır olduğu, ərazidə hər bir hərəkətlərin izləndiyi vurğulanıb. Sual yaranır. İranın Naxtəvanla sərhəddə düşməni kimdir? İran kiminlə döyüşə hazırlaşır? Baqiri və digər Sepa komandirlərinin Naxtəvan yaxınlığında yerləşən hərbi birlərlərin vəziyyəti ilə tanış olduğunu nəzərə alsaq, Mesajın Azərbaycanın ünvanlanının ünvanlandığını demək olar. Aydın məsələdir ki, İran Azərbaycanla müharibə etməyəcək, lakin bununla belə Tehran Bakını təhdid etməkdən çəkinmir. Bu həm İranın Azərbaycanla münasibətləri normallaşdırmaq cəhdinin uğursuz olması, həm də rəsmi Bakının Tehranı narahat edən məsələlərdə sərgilədiyi mövqeyə reaksiyadır. Məhəmməd Bağiri və bir neçə yüksək rütbəli zabit Azərbaycan Respublikası ilə sərhəddə Naxçıvanla yaxınlıqda yerləşən hərbi cisimlərin vəziyyəti ilə tanış olarkən Aslara və Lənkəran rayonunda İranın ölkəmizdəki casus şəbəkəsinə qarşı əməliyyat keçirilib. Əməliyyat çərçivəsində 20 yaxın şəxs saxlanılıb. Ümummənada bunu Bakının Tehran'a cavab addımı kimi qiymətləndirmək olar. Azərbaycan tərəfi bu addımla həm də İran agenturasını fişirətdiyini, Tehranın ehtimal provokasiyalarına qarşı addım atmaq iqtidarında olduğunu mesajını verir.